Hər kəs salam dostlar, mən Məhəmməd. Bu gün sizlərlə birlikdə futbol kartlarımı göstərəcəm. Birinci bölüm 1500 izlənmə gəlmişdi, 1700 ad oldu indi. İkinci bölümdə 4-5 gün əvvəl atmışam. Yəni o sual-cavab kimi bir video idi. Yəni demək olar ki, futbol kartları videosuna çox da yəni futbol kartları içeriği deyildi o. Bu gün sizlərə çox maraqlı futbol kartı videosu çəkəcəm. Çünki bu gün doğrudan da bütün kartlarımı sizlere göstereceğim. Ve burada da etibar pullarım da var. Bunlar biraz azdı bilmem dostlar. Böyle azdı. Şimdi bunları çıxaraq ki futbol kartlarını göstereyim. Birinci başlayaq dostlar sizlerle birlikte. Rusiya 2018 kartlarından. Burada da bir tane böyle bir kart var. Aslında bunu çoxdur mende. İbrahimovic. Bunları size göstermiştim deysen. Neymar, Neymar. Böyledir bunlar. Bir de dostlar i butonundan bir tane videomuz var, ona bakmamışsa yani futbol kartlarının ikinci bölümü vardı, ona da bakın dostlar, çünkü o videoda sual cevap var, onlara cevaplandırsa sevinirim i butonundan. Ve dostlar indi bu balaca kartlarımıza baxaq. FIFA 2019 kartlarımız da var içinde. Başlayaq dostlar, göz odaklasın, odakladı. Bakın dostlar adlarını demeyeceğim yani. Tolisso, indiyirəm, David Alaba, Koman, Asensio, Coutinho, düşdüyürə. Coutinho, Umtiti, Mata, Suarez, Alex Telles, Jordi Alba, Lo Celso, Isco, Umtiti, Thomas Müller, Muhammed Salah, Muhammed Salah, Muhammed Salah, Muhammed Salah, Mascherano, yəni burada Mascheranolar. Nə qədər də o? Bale, Pogba, Herrera, Ter Stegen, De Gea, baxın dostlar. Niye odaklanmadı? İndi odaklanmadı. Mignolet, Isco, Blind, Matic, Mateo Kovacic, Messi, Aguero, Ronaldo, Aguero, Messi, Yarmolenko, Emre Mor, Isco, Lamela, Koke, Ter Stegen, Çorluka, Di Maria, Müller, Hulk, Neymar, Courtois, Yarmolenko, Hummels, İbrahimovic, Andro Gomes, De Gea, Witsel, Messi, Pique, Arda Turan, Koke, Busquets, De Bruyne, Gomes, Arda Turan, Yarmolenko, Eden Hazard, Akinfeev, Eden Hazard, Griezmann, Suarez, Messi, Jordi Alba, Zevalkot, Xabi Alonso, Cristiano Ronaldo goleydi bu. Nico Gaitan, Andre Ter Stegen goleyi, Sané, Thomas Müller, Morata, Mario Götze, Buffon, Kerim Benzema ve böyle bir kart var. Bundan aslında ben kart açılmanı seçmiştim. Rusya yaxşı olmamışdı. Bu da Rusya için özellikle. Keylor Navas, Icırılıb, Lahımdı bu. Castro, Rafael Varane, Nolito, Nolito, Morata, Yaya Toure, Yo, Fernandino başım kaçtı. Griezmann, De Bruyne, Nolito, Eşeravi, Geri, Cahil, Arda Turan, Evra, Yaya Toure, Giroud, Rakitic, Willian, Casillas, Podolski, Caballero. Bəli dostlar, gördüyünüz üzere balaca kartlarımı. Bəli dostlar, indi balaca kartlarımız bitti. Gördüyünüz üzere burada adamısı. Qoyaq bura dostlar, görəsiz. Bunlar bitti. İndi gəlin bu kartlara keçir. Ay, kamera düşmüşdü az olsun. Bunu bir dənə düzəldim. Düzəltdim dostlar. Başlayaq. Moye, Robertson, Pastore, Vasquez, Robertson, Bailey, Kedira, Rodriguez, Denis Suarez, Ramos, Rodriguez, Mascherano, Pique, Modric, Mascherano, Arturo Vidal, Gabriel Jesus, Gimenez, Capi, Sturridge, Jesus,
Valencia, Ribery, Blind, Silva, Pique, Ronaldo, Casemiro, Fernando Torres, Smalling, Thiago, David De Gea, bunu dedim, Higuain, Jordi Alba, Isco, Martinez, Carvajal, Ramos, Neymar, Yama Black. Koydum burada dostlar. İnce alayım bunun bütünlüğünü. Dostlar bir de bu kartları indi gördünüz. Olsun yeniden. Bunun videosunu seçmişim dostlar. Bu videonu atacağım. Sonra o kart videosunu atacağım. Gördünüz de o kartları dostlar. Casemiro, Boateng, Silva, Vasquez, Hummels, Rakitic, Tolisso, Valencia, Benatia, Gabi, Denis Suarez, Umtiti, Lindelof, Boateng, Lewandowski, Keylor Navas, Pogba, Valencia, Oblak, Nacho Fernandes, Ter Stegen, Silva, Lewandowski, Smalling, Umtiti, Pogba, Mata, Rodriguez, Emre Can, Rodriguez, Carvajal, Tolisso, Ribery, Muhammed Salah, Rafael Varane, Benzema, Silva, Pique, Mascherano, Boateng, Alcantara, Luis, Semedo, Messi, Lindelof, Juanfran, Salah, Modric, Benzema. Bu kartlar da bitti. Ederson, David De Gea yazdılar. Manuel Neuer olmalıydı. Courtois, hamısı kapçıydı dostlar. Daha doğrusu bu kartların da kart açılımı gələcək. Bunu əslində mən çəkmişəm, prosto indi atmayacağım. Ayın 28 atdım heçə. İndi atam deyilim çünki. Bir də həftədə minimum 2 video gələcək dostlar. Çünki izlənmə baxışıma baxdım ki, azdır yəni. İzlənməm 19 min olacaq. Prosto yenə də azdır da. Yəni bizə 100 min izlənmə lazımdır ki, 4 min baxış saatini bəlkə çata bilək. Yəni bu videonun sonuna qədər izləyənlər, yəni yorumlara yazsın. Yəni çox sevinərəm sonuna qədər izləsəz. İndi gəlin bu kartlara keçək. Bu kartlar yəni düppədüzdür. Yəni qarışıq olmayacaq. Çünki sizi yəni çox da belə maraqsız olsun istəmirəm. Hugo Lloris 3 dənə, Shinji Kagawalar, baxın, Antoni Griezmann, Nainggolanlar, Roman Torres bir dənədir, Pepe 2 dənə, Neymarlar. Xerdan Şakir. Bunların hamısını yəni dəyişmişim. Nicolas Otamendi, Courtois, Yansome, Cristiano Ronaldo 10 dənə olmalıdır. Baxın dostlar, baxın Cristiano Ronaldo. Bəli dostlar, gördünüz də Paulo Dybala bir dənədir məndədir ki, Victor Moses 2 dənə. Qoya bu tərəfə. Gabriel Jesus'lara baxın. İbrahimovic, Cristiano, David Silva'lar, Marcelo, Manuel Neuer, Jordi Alba'lar, Dele Alli'lər, Ederson, Alexander Poy, Pogba, Harry Kane 5 dənə olmalıdır. Rafael Varane 3 dənə, Muhammed Salah'lar 7 dənə olmalıdır deyəsən, bilmirəm deyək. Diego Godin 3-4 dənə olmalıdır. 3, Iron Moy, James Rodriguez. Gördünüz dostlar, bir də soruşmuş ki, burada nə qədər kart var? Təxmini desəm 400-dən çoxdur. 400'dan çoxdur. 450 ola bilər. Saymamışam. Mesto Ziril, Hernandezlər, Messilər. Baxın dostlar, Messilər. Ramos, Keylor Navas, Isco, Christian Eriksen. Bəli dostlar, Falcao'larımız 3-dən Hugo Minson, Rakit izlərinin nə qədər olduğuna baxın. 3, 4, 5, 6, 7. Romelu Lukaku 4, 1-2, Alexander Kokem 2 dənə, Luis Suarez 3 dənə, N'Golo Kante'lər, azal bir N'Golo Kante'lər, məndə bir 10 dənə N'Golo var idi, 5 dənə. Alınıza qoyayım, Lozano 2 dənədir, Muvallad, Guardadırlar, bunu da qoyaq bura. Bəli dostlar, indi gəlin bunlara baxaq görək, İnestalarım, Kyle Walker'lər 2 dənədir. Bernardo Silva. Bəli dostlar, Toni Kroos'larımı da göstərim. Farfan, Eden Hazard.
Gördüğünüz üzere Kevin De Bruyne'lar da burada dostlar. 4 tanedir. Coutinho'larımız, Alexandro, Serdar Azmoun, Koulibaly, Sigurdsson, Guardado'lar, Mbappe'ler. Dostlar indi gördüğünüz üzere Granit Xhaka'lar, Edinson Cavani'ler, Davinson Sanchez'ler, Mane'ler, Semedo gördüğünüz üzere dostlar, Luka Modric'ler dostlar, Hummels, Ivan Rakitic, Thomas Müller, Gonzalo Higuain'ler, Nemanja Matic, David De Gea'lar, Raul Ruiz Diaz, Mehdi Benatia'lar. Bəli dostlar, gördüyünüz üzere videomuz buraya kadar idi. Altdan videoya like atıb kanalımıza abunə. Bəli dostlar, eğer belə videoların daha çox gəlməsini istəyirsinizsə, altdan video like atıb kanalımıza abunə ola bilərsiniz. Və sizlərdən tək istəyim bu videoya 100 like atsaz, növbəti videoda çox maraqlı video gələcək. Yəni, hədəfimiz hələ ki 1000 abunədir. Biz irəliləyirik dostlar, yaxşı edirik. Sizə güvənirəm dostlar, 100 like atsanız çox gözəl bir video gələcək. İndidən deyim ki, kart açılımı gələcək, özü bomba bir kart açılımı gələcək. Kanalda olmamış bir kart açılımı gələcək dostlar. Bəli dostlar, videomuz buraya qədərdir. Altdan videoya like atıb kanalımıza abunə olmanı unutmayın. Sağ olun, salamat qalın.